Biz özümüz öz talihimizin sahibiyiz. Yalnız bunun için aylarla əziyyət çəkmiyorlar. İllərlə əziyyət çəkmiyorlar. İllərlə ac qalmıyorlar. Məhz bunun için. Çünkü əsrlər boyu bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun için artıqdır. Mənim için öz hayatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini korumaq, onu saxlamaq, onu əbədiyyət etmək. Və bilin, mən Azərbaycanın devlet başçısı kimi deyirəm, bundan sonra Azərbaycan heç kəsdən asıl olmayacaqdır. Heç kəsin vasalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Müstəqil, sərbəst olacaqdır. Deməyə, mənim ixtiyarım yoxdur, cənab prezident, Ali Baş Komandan İlham Heydaroğlu Əli deməyə, Əliyev deməyə, yoxdur, olmaz da bizə. Mən harada yaşayıram, mənə bir dənə sualıma cavab verən olacaq mı bir günləri? Televiziyadakı Azərbaycandırsa, mən onu görürüm, deyirəm, ay Allah, nə yaxşı? Amma yox, bizlər üçün deyil. Mən deyirəm ki, o müsavatın 92 SSR-i, Leylinin şəklinin altında oturanlar, gəldilər, oturdular Mütəllimovun şəklinin altında. Gör nə qədər Brejnev. Gəldilər. Məhməd Əmir Rəsulzadənin şəklinin altında oturdular. Biz onda cəkkalı uşaqlar idi, cəkkalı. Amma biz 93-cü ildə məcburi köçkü düşəndən sonra biz ortalıqda qalmadıq. Allaha and olsun deyirəm. Heydar Əliyev, ulu öndər Heydar Əliyev 1993-cü ildə. Allah rəhmət eləsin, Allah rəhmət eləsin. Min dəfə mənim Allah mənim səsimi işitir. Deməsə, gəlməsə idi hakimiyyətə. Qarabağdan gələn məcburi köçkünlərin hamısının dənizi, Xəzər dənizində balıq atmışdılar. Balıq yemirdi, yox idi biz. 93-cü ildə bizi xilas elədi, bizi. Qalmışdıq ortalıqda. 93-cü ildə yataqxanada otaq tapa bilmirdik. Ulu öndər Heydər Əliyev qərar verdi ki, hara məcburi köçkün girdi, harada oturdu, dəymək olmaz. O vaxt ki, həmən o müsavatın üzvləri Qadana müsavatdan ni keçdilər, nə bilmirəm, hansı gecə-gecə yedirlər. İndi hamısı icra başçılardır, yaxşı-yaxşı vəzifələrdə oturublar. Heydar Əliyev, ulu öndər Heydar Əliyevin şəkilini qoyublar. Qakib bunlar, sosial şəbəkədə Məmməd Əmir Rəsulzadəçidirlər, kabinetlərdə də şeydirlər, ulu öndər Heydar Əliyevçi. Süni yaladınlar. Siyasət yəni, amma elə deyil. Deməyə, mənim ixtiyarım yoxdur, cənab prezident, Ali Baş Komandan İlham Heydaroğlu Əli deməyə.